Deməli uşaqlar, web saytlarımızın işləməsi üçün bizim əsas ehtiyacımız olan bir dənə faktor var. Bu serverdir. Web server deyirlər buna. Web serverin öz içərisində bir neçə texnologiya olur, amma əsas adı sadədən mürəkkəbə doğru izah eləyərək gedək. Biz hər hansı bir kodu yazırıq. Ümumiyyətlə, web saytlar ilk onu deyim ki, iki hissəyə bölünür. Client site, server site program, web programları. Yəni, client site nədir? HTML, CSS, yəni client tərəfdə olan kodlar var, bir də ki, server tərəfdə olan kodlar var ki, hansı ki, məsəl üçün, WhatsApp bir web proyektidir, düzdür mü? Mobil applikasiyası olmasına bakmayaraq, amma WhatsApp client site işdir. Yəni, əsasən, üstünlüğü verilir, əməliyyatların bir çox aparılır, ağır hissəsi aparılır client tərəfində, digər hissələr aparılır server tərəfində, o əsas cüzi hissələr. Deməli, web saytlarının işləməsi üçün uşaqlar, bizim ehtiyacımız var bir serverə, iki userə, üçüncü də ki, internet bağlantısına. Biz hər hansı bir web sayta girmək üçün ilk olaraq hər bir server gəlin izah eləyib görək nədir? Server, elə bizim gördüyümüz kompüterlər var, öz kompüterlərimiz. Eynilə bizim kompüterlərə bənzər kompüterlərdir. Arasındakı fərq sadəcə bundan ibarətdir. Serverlərin texniki göstəriciləri yüksək olur. Texniki göstərici deyəndə nə nəzərdə tutulur? RAM-dır, prosesor gücüdür, yaddaşıdır, ötürmə qabiliyyəti, bir çox belə deyək də bu kimi əsas təsir edən faktorlar prosesor, RAM-ı və bir də hard diski, yəni yaddaşı. Bizim kompüterlərə və digər təbii ki texniki resurslar da var, alt texniki resurslar. Onlar da öz yerində, belə deyək, bizim kompüterlərdən fərqlənirlər. Yəni yüksəkdir bu texniki göstəriciləri. Hər bir serverin içərisində, hər bir serverin özünün IP-ləri olur. IP-lər bölünür iki yerə, IPv4 və IPv6. Gəlin biz IPv4 üzərindən gedək. Tutaq ki, IP-si, bu kompüterin IP-si 1, 1, 1, 1 tutaq ki. 4 dənə 1-dir. Bunu bu dəqiqə hal-hazırda beynimdən tam olaraq atıram. Hər hansı bir web sayta girmək üçün bizim birinci web serverə, ikinci isə ortada duran DNS serverə ehtiyacımız var. DNS server nədir? DS. Gəlin bir dənə indi birazdan izah eləyəcək necə işləyir. DNS server, biz web saytımızı yazırıq, kodlarımızı yazırıq, backend, HTML-imizi filan gətirib yerləşdiririk bu web serverin içərisinə. Web serverin içərisinə yüklədikdən sonra, yəni yazdıq, qoyduqdan sonra artıq bu web server öz içərisindən, belə deyək, indi orada təbii ki sistem administratorları işləyərək bir şəbəkə açırlar və web serverimiz, yəni həmən o server kompüterimizi internetə qoşurlar. Yəni bir növ paylayırlar. İnternetə qoşduqdan sonra bunun aldığı IP adresi bizim bu web serverimizə qoşulacaq port, belə deyək də qapı olur. Giriş qapısı olur. Web serverimizin giriş qapısı olur. Və biz gəlib burada əgər verilən kompüterin, yəni həmin o serverin IP adresini 1111 browserimizdə, yəni web browserimizdə, Chrome-da, Firefox-da burada yazaraq daxil olmağa çalışsaq, deməli birbaşa biz connection eləyirik hara? Web serverimizə connection oluruq. Bu connection necə gedir? İndi birazdan deyəcək, burada birinci hansı yəni HTML gəlir, CSS gəlir və s. Bunları deyəcək. İlk olaraq görək, bəs biz ardıcıllıq olaraq necə gedir? Web serverimizin IP adresini yaza bilərik biz. Birinci üsul bu. Baxın, hər bir web saytın IP adresi var. Primitiv bir şey, ən sadə şey düzdür. Bizdə hal-hazırda mən Linux açmamışam. Linux açsaq belə görə bilərik. Deməli, hər hansı bir web sayt tutaq ki, facebook.com. Gəlirəm Windows R, CMD terminalı açıram. Ekranı görürsünüz də uşaqlar, düzdürmü? pingfb.com. Baxın uşaqlar, bu adres Facebook'un serverinin adresidir uşaqlar. 157 IPv4'üdür. 240, 234, 35. Eğer ben facebook.com'u silip yerine bu adresi yazsam, yine de Facebook'a girmiş olacağım uşaqlar. Aydın da. Çünkü o Facebook'un IP, Facebook serverinin IP adresiydi. Bəs necə olur? Ümumiyyətlə internetdə uşaqlar Facebook bəli buyurun.
Yani bunlar niye bunlar məxf eləmirlər ki, yani, yani görsənir ki de insanlar hackerlar onların IP adreslerini vura IP bilirlər adresini de. gizlədə bilməzlər. O Bunu qapıdır. Yəni icazə vermir yo, ümumiyyətlə. bunu eləyə bilməzlər. Yəni bu belə deyək də zaten indi birazdan izah eləyəndə əslində bura facebook.com yazanda proses necə gedir? Onu birazdan izah eləyəndə görəcəksən ki, onu gizlətmək mümkünsüzdür əslində. Çünkü Dark Web öz IP'sini belki de Xeyr. saniyede değişir. O IP, sen iki tip IP var va? IP'ler iki tipdir. Sənə verilen IP'ler bir de Aha. var belə deyək də umumi global IP'ler. Yani sənin lokal IP'lerin var, bir de global IP'ler Aha, var da. Yani global IP'ler değişmir. O mümkün değil de sənin onu değişmeyin. Her bir serverinde bir IP'si var ve sen o IP'ni değişsen Facebook, indi bir de izah edildiğinde göreceksin. Aslında sen o Facebook'un serverinin IP'sini değişsen aslında gidip onu tapabilmezsin. Facebook serverine girebilmezsin. Sen user IP'den danışırsan, yani counter ve verilen lokal IP'den danışırsan. Lokal IP'de normaldir. Her defa modemden çıkıp girende, modemi bağ söndürüp yandıranda zaten bu IP'miz yenilenir. değişir. Lokal IP'ni değişir senin bu. Evet. Biz global IP'den danışırıq. Global IP'ler değişebilir. Orada tabii ki server administratorlar bazı trüklar eləyirlər, variantlar eləyirlər. İndi onları da irəliyən derslerimizde deyəcəyim necə olur o security falan. Ama Dark Web'de global IP'ler onion'lara buradan girmək olmuyor. Dark Web adreslerini buradan biz özümüz tapıp girip Brokslarını. Ha, onun için onlara kişi belə broker. ping atsa ve Tor'a girerek, Tor'la IP'ni girerek değişmeye alalım. bilirik biz, şey eləyə bilirik, qoşula bilirik ve oradan ping atsaq yine o serverlerin belə IP'lerine girip çıxa bilirik. Məsələ oradakı onion tipli saytların məsələ o deyil ki serverler, oradakı datalar, informasiyalar, yani ona önemli olan şey bunlardır. Yani sen götürüp özün belə, yani Dark Web için bir website yarada bilirsin, yeniden orada HTML, CSS, JavaScript, PHP falan işleyir yine de. Mesela oradaki kurulmuş arxitekturadan da. Tor'un açılışı neydi? Səhv eləmirəmsə, Onion, Rutor. Ziz, səhv eləməsi belə olmalıdır. Ziz Onion, Rutor. Belə bir şeydi. Tam olarak yadımdan çıxıb torun açılışı. Yani bu belə deyək də əsasən nəzərdə tutulub gizli informasiyaların paylaşılması və Tor hackerlar üçün nəzərdə tutulmuş bir Tor deyəndə daha doğrusu Dark Web hackerlar üçün nəzərdə tutulmuş bir sistem deyil. Ordu sistemləri üçün. Yani məsəl üçün primitiv bir şey deyim. Bu günləri FBI-ın da bu günləri bir çox dövlət müəssisələrinin serverləri var da, düzdür mü? Məsələn, Bakıdan otururlar bir tutaq ki, hər hansı bir yerdə olan raketi işə salmaq üçün, dünyanın o birisi başında olan raketi işə salmaq üçün tutaq ki, bir sistem qurublar, düzdür mü? Bunu internet vasitəsilə eləyirlər. Sən amma istəsən belə o serverlərə düşə bilmirsən. Çünki nəyə görə proxy qoyublar, belə deyək, bağlantı şeylər, müdafiə divarları qurublar və əsasən də onion tipli serverlər, rutorlar üzərindən transfer olunduğuna göre bu datalar sen onlara gedib düşə bilmirsən. Dark Web'in de belə deyək bir bu günləri zibilliyə döndərilməsinin, yəni ona zibilli biz nə mənada, yaxşı mənada deyirik. Döndərilməsinin əsas məntiqli açıqlaması var. Məsəl üçün, tərz eləyək ki, onion tipli rutorlar var. Hər kəs girir bu onion tipli rutorlara. Neyir? İstifadə eləyəndə açır görür ki, bütün Dark Web, yəni nöqtə onion'un biten bütün saytlar ordulara məxsusdur. Düzdür mü? Sən random bir saytı oradan hackləməyə çalışsan və yaxud nəsə etməyə çalışsan, nə olur? Birbaşa hər hansı bir dövlət müəssisəsindən şeyinə düşmüş olursan da, düzdür mü? Önəmli datasına düşmüş olsan. Amma Dark Web'i açıq buraxıblar ki, bir növ hackerlər filan, yəni hər kəs qoranı doldursun və bir növ qarmaşıqlıq yaradılar. Elə bir orada minlərlə sayt var. Onun içərisindən məsəl üçün 100-ü, 200-ü və yaxud da 1000-i, 10000-i xüsusi space saytlardır. Qalanı isə başqa məqsədlərə yaradılmış. Yəni məsəl üçün də tuturam silah ticarəti üçün yaradılmış, nə bilim hacker məlumatlarının paylaşılması üçün yaradılmış saytlardır və bu milyonlar rəqəmlərin sayı artdıqda o hücum edilə biləcək potensial hədəflərin sayı artmış olur. Bu da bir növ həmən o verilən ehtimal nəzəriyyəsi də, sadə ehtimal nəzəriyyəsi də həmən ordu sistemlərinə gedib birbaşa düşmənin qarşısını alır. Yəni təsadüfi olaraq düşmənin qarşısını alır. Təbii ki, orada da security sistemləri falan qurulur öz növbəsində.
Amma bu global IP-ni isə dəyişmək mümkün deyil. Hansı ki pin qatdıq bu. Biz serverin IP-sini gizlədə bilmirlər adamlar. Alternativ yollar izləyə bilirlər o gələcəkdə. Bəs necə olur ki uşaqlar? Mən bura facebook.com yazanda .com buna da deyirlər domen adı da, düzdürmü? .com yazanda, facebook.com yazanda mən gedib o server Facebook'un o həmən serverinə bağlanıram. Əslində real adı bunun buydu da, bayaqki nə idi? Kopyalamışdım. Budur da, düzdürmü? O saytın real ünvanı budur. Bu birisi ünvanı isə, bu birisi ünvan, hansı ünvan? Burada yazdığımız ikinci. Yəni facebook.com deyəndə bizi birbaşa bura atan hissə var ya, o adlanır DNS server. DNS. Domain name server. Bunu sadə belə təsəvvür eləyə bilərsiniz. Burada domain adları var. Məsələn facebook.com və bunun qabağına uyğun gəlir Facebook'un IP adresi. youtube.com, YouTube'un IP adresi. Və s. Yəni sadə deyirəm, amma bu təbii ki iki sütundan ibarət bir şey deyil də bu uşaqlar. Prost bunu təsəvvür eləyə bilərsiniz deyə deyirəm. Hər bir user internetə çıxanda facebook.com yazıb yazanda gedir bağlanır domen bura DNS serverə. DNS serverdə səsim gəlir? Alo. Səsim gəlir mi uşaqlar? Bəli, gəlir. DNS serverdə həmən yazılmış domen adına uyğun IP adresi tapılır və həmən IP adresinə uyğun gedib serverə bağlanılır. Aydındır? Yəni biz facebook.com yazanda bu prosedur ardıcıllığı gedir burada. Tak, bir dəqiqə. Mustafa çıxıb dərsdən nəsə. Sadə şəkildə bu cür. İndi görək, bu prosedur ardıcıllığını başa düşdükmü? Deməli, biz qoşuluq DNS serverə, DNS serverdən serverə və məlumatlar olduğu kimi artıq bura yox. Məlumat bura qayıtmır uşaqlar. Məlumat birbaşa bizə qayıdır burada. Bu connection bu formada bizə qayıdır. İndi buranı başa düşdükmü bu hissəni? Bu DNS server o harda olur bəs serveri başa düşdüyüm ki, məsələn hər hansı bizim bildiyimiz kimi kompüterlərdə olur. DNS serverdə bizim başa düşdüyümüz kimi kompüterdə. Sadəcə olaraq burada biz belə deyək də, biz proqramlaşdırma deyirik ki, necə frontend və backend var, düzdürmü? Bu da onun kimidir. Bu da serverdir, bu da serverdir. Prosto bunun içərisinə bəzi DNS server tulları yazılır, belə deyək də, proqramlar, software yazılaraq. Həmən o cihazı, kompüteri eləyirik biz DNS serveri. Aha. Və bəzi belə deyək, başqa tam fərqli software-ı, yəni proqramları yazaraq bunu da eləyirik web server. Aydındır? Sən öz evdəki kompüterini, evdə kompüterin var ya sənin əlində. Onu istəsən DNS serverə çevirə bilərsən, hətta istəsən o belə deyək də, əlindəki kompüteri web serverə belə çevirə bilərsən. Yəni bu çox sadədir. Sadə deyəndə təbii ki də administrator tərəfindən sadədir də. Sən indi özün onu oturub oxuyub araşdırıb tapmasın. Yəni orada bir iş var təbii ki, amma edilməsi mümkündür. Aydındır? Bəli. Yəni bu özü də bir kompüterdir. Yəni burada gördüyümüz hər bir şey bizim kompüterlərin sadəcə bir üst versiyasıdır. Server dediyimiz şey özü belə bizim kompüterlərin bir üst versiyasıdır. Aydındır uşaqlar? Tak. Bura qədər deməli DNS serverləri filan başa düşdü. Bura aid nəsə sual var mı uşaqlar? Xeyr. Başa düşmədiyiniz hər hansı bir hissə filan. İndi davam edək. Deməli uşaqlar, biz dedik ki, DNS serverlər, web serverlər və user var. İndi görək, internet və sayt necə işləyir? Yenə userimiz buradadır uşaqlar. Burada da serverimiz buradadır. Web serverimizin öz içərisi bölünür iki yerə. Hansı hissəyə? Deməli, back database, DB və bir də nə? API. Servis deyək biz buna. API yazıram, API. Uşaqlar, Application Programming Interface. Amma biz buna servis deyəcəyik. Servis, API servis, bunlar hamısı, yəni eyni anlayışlardır da. Bir də ortada internet var uşaqlar. İnternet nədir? İnternet əslində belə wow bir şey deyil də. Sadəcə elektromaqnit dalğaları vasitəsilə müəyyən sayda şəbəkədə olan kompüterlərin bir-biri ilə əlaqələndirilmiş sisteminə deyilir internet. Düzdürmü? Bütün kompüterləri oyunun içərisindən çıxarsaq internet deyilən bir şey olmayacaq. Düzdürmü? Aha. Görək user necə işləyir?
User DNS adresi götürdü, yazdı. Tutaq ki, domen adresini yazdı. DNS serverdə prosedur getdi. Tapıldı IP adresi, qoşuldu servere. Web serverə artıq qoşulduq biz. Tutaq ki, bu web serverə qoşulmuş. Web serverə qoşulanda ilk olaraq bizə geri dönüşü. Biz qoşuluruq internetə. İnternetə qoşulduqdan sonra biz gəlib qoşuluruq API-ya. Baxın uşaqlar, API-ya. API'ya qoşulduqdan sonra API gedir müraciət edir database'e. Lazım olan məlumatlar database'dan qayıdır API'ya. API'dan yenə internet vasitəsilə, yani təbii ki bu harası getmir. Bu gedən yer bilirsiniz haradır? Bizim providerlərimizin o baz stansiyaları deyir ya, vişkalar, şəbəkə vişkaları, oralardır uşaqlar. Aha, Providerimizin baz stansiyalarına gedir. Ve oradan da gelip bizim komputerimize daxil olur. Ve burada bizde bir adet interface, artık frontend açılmış olur bizde. Yani bir saytda bu cür olur. Biz daxil oluruq, sorğunu göndəririk, öz providerimizin baz stansiyalarına, belə deyək, providerimizin servisinə, serverinə. Providerimiz müraciət edir bizim API'ya. DNS-ə. DNS'dan tapır buranı, yani bu hissəni, bunun içərisindəki prosedur bu cür gedir. API'ya müraciət gedir. API gedir databazadan məlumatı çəkir, çəkilmiş məlumatları gətirir tam provider'a, provider de bunu geriyə bizə qaytarmış olur. İnternetdə prosedur bu cür ardıcı, bu ardıcıllıqla gedir. Aha, başa düşdüm. Okay. Yani bu API dediğimiz şeyi necə təsəvvür eləyirsən sən, Yaşar? API nədir, bu database nədir, arasındakı fərqi izah eləyə bilərsən mənə? Her ikisi backend diye, ama onu deyim sana. Başa düşebilir mi? Nece başa düşürsen API ile database arasında fark. bunu? Hı-hı. Geç yormayayım seni, ben izah edeyim. Demeli bak, ben Mustafa'ya soruşmuram. Mustafa izah edebilecek pardasa, prostu vaxt itirmeyeyim. Belə deyim. Çok sade bir dilde izah edeceğim. Frontend, user interface. Bizim marketimizdeki, mağazamızdaki piştaxtadır. Baxın uşaqlar, vitrindir. Markete giririk, təsəvvür eləyin. Bir mağazaya giririk. Mağazada bir vitrin var, düzdür mü? Vitrin bizim frontendimizdir. Yəni biz orada alışveriş elədikdə bizim karşımıza gətirilib nə məhsul qoyulur da, düzdür mü? Mən indi gəldim. API ambarın qapısında duran şəxsdir, adamdır, satıcıdır və yaxud da. Database isə bizim anbarımızdır uşaqlar. Bütün məlumatlar burada yığılır, database-də yığılır. Təbii ki də multimedia faylları UJ qovluqlarda yığılır. Ora girmirəm də UJ. Bu özü də verilənlər bazasıdır, fərqi yoxdur. Bütün məlumatlar anbarda, yəni database-də yığılır. Biz gəlirik, marketə daxil olduq, yəni frontend-ə daxil olduq, vitrinə daxil olduq. Deyirəm ki, mənə çörək lazımdır. Satıcı, yani API, satıcı sorğunu alır, göndərir ambardara, yani API'ya. Satıcı sorğunu alır, yani frontend. Burada bizi karşılayan browser var, uşaqlar. Chrome. Chrome özü satıcıdır. Bizim marketin satıcısıdır. Mən gəlirəm Chrome'a deyirəm. Mənə facebook.com lazımdır. Yani satıcıya deyirəm, mənə çörək lazımdır. Satıcı, yani browserimiz gəlir ambarda duran şəxsə, ambarın ağzında duran o kuryerə. Yani API'ya. API'ya deyir ki, mənim userimə nə lazımdır? Çörək lazımdır. Ambarda duran kuryer, yani API, gedir database'e deyir ki, səndə çörək var mı? Çörək varsa, onu mənə ver. Database'da çörəyi çıxardır, yani ambardar çörəyi çıxardır, verir API'ya, kuryerə. Kuryer də gətirir, verir web browser'ə, yani satıcıya. Satıcı da hemen məhsulu təqdim eləyir bizə. Bu ardıcıllıq rol oynayır da onda. Necə? Aracılıq. Bəli, aracılıq rol oynayır. Yəni browser olmasa, web browser olmasa internetə girə bilərik? Xeyr. Web browser satıcıdır. API qapıda duran kuryerdir. Database isə nədir? Ambardır. Database proqramlaşdırma dili isə ambardardır, bəli. Biz gəlirik web browser'a deyirik ki, mənə bu sayt lazımdır. O gedir API'ya, yəni kuryer'a deyir ki, bu məlumatı gətir. Məlumat bu formada bizə geri dönür. Aydındır uşaqlar? Bəli. Bəli. İndi mən yormuram. Yorulanda deyin, biraz fasilə verək. Ya sualınız olanda deyin, cavablandırar uşaqlar.
Okey. Bu proqramlaşdırmanın, yəni web sistemin işləmə ardıcıllığı. İndi siz deyə bilərsiniz ya, bu nəzəri isə mənə harda lazım olacaq. İndi birazdan biz Maraqlıdır. başlayıb kod yazacağıq. Orada PHP kodunu niyə yazırıq, sonra niyə MySQL yazırıq? Niyə Anladım. orada biz tutaq ki də JSON-dan istifadə edirik, niyə məsəl üçün də XML-dən istifadə edirik? Bu kimi şeylərin o şey açıqlamasında bizə kodlaşdıranda da mən bir də istəmirəm də bunu izah edim. Bu hissəni deyib keçmək istəyirəm kodlaşdırmaya. Ona görə bu gün sırf proqramlaşdırma məntiqi üzərindən danışacağam və indi biraz fasilə verəcəm, birazdan şey göstərəcəm sizə. Xampı yükləyərsiniz hər birimiz. Gələn dərsdən sırf bu şeyə başlayaraq kodlaşdırmaya. Bu gün sırf proqram məntiqindən danışırıq. Web saytların işləmə məntiqindən. Sizin əlavə eləmək istədiyiniz bu hissiyə nəsə varmı? Mənim yox. Sual və yaxud da qaranlıq qalan hissə varmı? Məndə də yox. Mən başa düşdüm. Okay. Rusiya ben bir sual vereyim. Buyur. Database'də qorumaq üçün bəs hansı dillər lazım olur? Əslində database'də qorumaq deyilən bir anlayış, yəni heç bir dilin içərisində qorumaq deyilən bir anlayış yoxdur. Orada qoruyan şey alqoritmdir. Aydındır? İndi birazdan serverləri qoruyan şeylərdən danışacağım. O başqa bir mövzudur. Deyəcəm o qapı firewall-lardan filan danışacağıq. O başqa bir mövzudur. Atakların qarşısını almaq üçün filan DDoS atak. Amma database-də bir hacker sənin database-ində nəsə boşluq tapırsa, o sənin alqoritmi xətalarından yararlanır. Yəni, yenə də gəlir nəticə nəyə çıxır? Riyazi məntiqə çıxır. Tutaq ki, atıram. Sən bir dənə buradan qapı qoyubsan, ev tikirsən. Tərz eləyək, gəlin uşaqlar, belə izah edin. Tərz eləyək, bir dənə ev tikirsiniz. Sayt əslində evdir də uşaqlar. Ev tikirsiniz, düzdürmü, bu evdir. Evin qapısı var, düzdürmü? Və evin qapısı açılıb bağlanır, düzdür uşaqlar? Biz nə edirik? Evə qapını qoymuşuq, hər birimiz, bu günləri hər PHP-nin bilən hər kəs proqram yaza bilir, düzdürmü? Hər kəs ev tikir, ev tikəndə hər kəs ona qapı qoyacaq, hər kəs pəncərə qoyacaq, hər kəs hava yeri qoyacaq, düzdürmü? Baca qoyacaq, düzdürmü? Hər kəs buna deməli nə, qapıya, belə deyək, bu bilən birinci dərəcəli yüzələ, yəni sadəcə PHP-ni öyrənir. Nisbətən təcrübəli şəxslər nə qalacaq? Qapını qoyduqdan sonra qapıya zamok qoyacaq, düzdürmü? Aha. Lap təcrübəçilər heç evi tikəcək, qapı zat da qoymayacaq da, düzdürmü? Nisbətən təcrübəlilər qapı qoyacaq, yəni ikinci dərəcə. Tutaq ki, biri var sıfırıncı dərəcə, onlar heç nə bilmir. Birinci dərəcə ev tikir, qapı pəncərə qoymur. Sadəcə yerin qoyur qapın pəncərəni, ora qapı pəncərə taxmır, açıqdır. Nə tər gəldi, girmək olur. Əslində, indi irəlilədikcə özünüz görəcəksiniz. Proqramistlər bu dediyimiz kateqoriyalara bölünür, həqiqətən bölünür. İkinci kateqoriya tiplər, ikinci kateqoriya tiplər. Qapını qoyurlar. Bu birisi qapı qoymamışdı. Qapını elə bir oyuğun açıb, amma qapını ora qoymayıb. Bu birisi, bunlar qapını qoyurlar. Amma qapıya zamok qoymurlar. Üçüncü tip proqramistlər qapıya zamok qoyurlar. Bu proqramlaşdırmada middle, junior, təcrübəçi filan var. Stajyer gəlir, sonra gəlir junior, juniordan sonra middle, middle-dan sonra senior, next bu formada gedir. Baxın, əslində o dediyimiz şey qismən də olsa bu dediyimiz nöqtələrə gəlib çıxır. Yəni, təbii ki, təcrübəçilər var, sadəcə kursu qutarıb gəlir, mənim öz başıma gəldi, öz təcrübəçilərim olub. Sayt düzəldib. Yəni, indi təbii ki, elə bir ev tikib, bir növ belə izah edeyim də, evə qapı pəncərə yeri qoyub. Yəni, bilir burada dəlik olmalıdır, burada qapı üçün dəliklər olmalıdır, amma qapını aparıb taxmayıb yerinə. Yəni, security filan nəzərə almayıb. Nisbətən, biraz belə deyək, fərqlənənlər gəlir. Görürsən ki, məsələn, PHP-nin verdiyi hazır funksiyalardan istifadə edib, amma unutduğu bəzi nöqtələr var. O da nədir? Qapıya zamok qoymaqdır uşaqlar. İkinci tip proqram, üçüncü tip proqramistlər qapını qoyurlar və qapıya zamok da qoyurlar. Dördüncü tip proqramistlər uşaqlar, axı hackerdə bu müharibədir də, ağıl müharibəsidir. Burada heç kimə top atmır, tüfəng atmır. Hər kəs məntiqi olaraq bir-birinə badalaq gəlməyə çalışır və ən belə deyək də məncə ən etik müharibə budur. Ağıl müharibəsi. Və nəyinir? Dördüncü şəxs tiplər üçüncülərin elədiyi səhvi görə bilir. Axı sən pəncərə qoymusansa, hacker kimdir? Hacker oğrudur da. Yəni, belə qısa dildə deyək, təbii ki, biraz kobud çıxdı bu. Yəni, qeyri-qanuni şəkildə evin içərisinə girmək istəyən şəxsdir hacker. Düzdürmü? Hə.
Təbii ki, evdən nəsə götürmək üçün və yaxud nəsə eləmək üçün qeyri-qanuni şəkildə, illegal yollarla evə girir. Hacker gəlir, birinci gəlir, qapını görür. Görür, ev var burada, amma qapı yoxdur. Elə birbaşa qapının olduğu yerdən keçir. İkinci gəlir, görür, qapı var, qapını döyür, görür, qapının zamoku yoxdur, açır, keçir. Üçüncü gələndə, üçüncü tip üzərdən keçəndə gəlir, görür nədir, qapının zamoku var, deyir, bir də pəncərəni yoxlayır. Pəncərəni yoxlayır, dördüncü tip proqramistlər adətən bu pəncərəyə zamok qoymağı unudurlar. Aydın da, hacker pəncərədən girir. Yəni bu da təhlükəsizliyin levelləridir. Ya mən bunu qapı pəncərə ilə izah edirəm ki, bir növ tam otursun. Təhlükəsizlik levelləridir. Məsələn, birinci firewall-ı keçir, ikinci firewall-a ilişir və yaxud da nə bilim, bəzən olur SQL injection-ı keçir, gedir file injection-dan nəsə eləyir. Yəni bəzi proqramistlər var SQL injection-ın qarşısını alır, amma file injection eləyirsən sayt sənin əlindədir. Bəziləri var, məsəl SSH-da olan root adresiniz adını dəyişmir. Brute force eləyirsən sayt sənin əlindədir. Yəni bunlar təhlükəsizlik levelləridir də belə deyə. Və yaxud bəziləri olur. Necə? Bunların növbəti dərslərdə məlumat verəsiniz, məsələn, file injection-ləri. Məsələn, SQL-i bildim, amma file injection-ləri... File injection-ləri göstərəcəm yeri gəldiysə, kodlaşdırdıqca. Bəli, buyur. Bəs belə bir şey eləmək var ki, həmin hacker-a elə bir şeyi qırdırmağa imkan yaradırsan ki, hansı ki, ən lazımsız məlumat sadəcə o vaxtını orada itirsin. O özü də, bəli, o özü də bir təhlükəsizlik metodudur. Yəni onu da eləyirik. O Matyushka sistemi deyirəm mən ona, bilmirəm onun şey adı nədir. Biz bir ara istifadə edirdik. Mən bunu labirint, filmdə görmüşdüm. Digital labirint, biz digital labirint qurur adətən, girir, saytın içində azır, serverin içində azır hacker. Bəli, yəni, bu digital labirint adlanır. Yəni bunu siz özünüz də qura bilərsiniz. İndi gələcəkdə biz sistem quranda, proqram sistemi quranda çox şeylər görəcəksiniz. Əslində, əgər kod yazıbsınızsa görə özünüz belə yazdığınız kodlarda nə qədər boşluq olduğunu özünüz görəcəksiniz. Yəni belə deyək də, təbii ki, 100% security olan sistem yoxdur. Yəni bu şeydir. Amma bacardıqca öyrənməli. Bəzən olacaq mən sizdən nəsə öyrənəcəm. Bəzən olacaq sizə öyrədə-öyrədə nəsə kəşf eləyəcəm. Bu da olur. Mənim çox başıma gəlib bu gün. Deməli uşaqlar, üçüncü tip hacker proqramistlər qapıya zamok qoyur, pəncərəni unudur. Digəri gəlir bir üst level, tutaq ki, nə edir? Bu zamoku pəncərəyə də zamok taxır, barmaqlıq taxır. Hackerdə müharibə, bu müharibədir axı. Hacker bura girməyin bir yolun tapmalıdır da, düzdürmü? Hacker gəlir məsəl üçün bacadan girməyə çalışır. Yəni bildiniz necə uşaqlar? Bu təhlükəsizlik levelləri, mən bu mövzu baca, qapı, pəncərəni niyə izah elədim? Bayaqları Yaşar bir sual verdi. Mən elə ola bilər ki, biz nəyin belə təhlükəsizlik üçün nəsə eləyək, hacker qalsın, assın qalsın içəridə və yaxud da girə bilməsin. Yəni bu sənin, o sənin saytını qırırlar, dedi, nəyə qırırlar saytı? Saytını qıran, yəni sənin qarşı heç kim proqramı hackləmir. Hər kəs o proqramı yazan proqramisti hackləyir. Yəni bir sistem öz yazdığı proqram qədər ağıllıdır. Proqramist qədər, üzr istəyirəm. Onu yazan proqramist qədər ağıllıdır. Yəni sən nə qədər riyazi məntiq olaraq, alqoritmik məntiq olaraq düşüncəli olacaqsan, öz üzərində işləyəcəksənsə, sənin sistemin bir o qədər mümkün möhkəm olacaq. Bir müddətdən sonra təsəvvür edin uşaqlar, 5 il, 5 il təcrübəsi olan hər hansı bir dildə proqramist var. Hər ikisi 5 ildir və hər ikisi yüksək səviyyəli layihələrdə işləyiblər. Sizcə indi bir vakansiyaya gedirlər. Bunlar arasında səsim necə olur? Siz bilirsiniz Google və yaxud da Microsoft kimi sistemlər işə götürəndən çox nəyə üstünlük verir? Riyazi və məntiqi düşüncəyə. Yəni onları sintaksis qətiyyən maraqlandım. Sən zaten sintaksisi öyrənəcəksin. Zaten bir yerdə 3 il işləyəndən sonra, 2 il işləyəndən sonra sintaksisi əzbər bilirsən də, düzdürmü? Sizləri bir müddətdən sonra digərlərindən ayıran səbəb riyazi məntiqiviz olacaq, alqoritmiviz olacaq. Qısa biz ona alqoritm deyirik. Aydındır. Yəni ona görə alqoritmin üzərində işləmək lazımdır. Təbii ki, demirəm sintaksis atın qırağa. Yəni sintaksislə paralel alqoritmi, fərqli baxış tərziniz olmalıdır. Mən olsam bura necə girərəm? Bunu yoxlamaq lazım. Bu sualın cavabını tapmaq lazım. Mən olsam necə edərəm? Aydındır uşaqlar? Okay. Biz danışıq. Deməli bura qədər nəsə sual yoxdursa, başqa sual varsa alaq cavablandıraq. Məndə yoxdur. Okay. Deməli uşaqlar, serverlərin içərisində də serverlərin biz dediyə elə gəlir, birbaşa API-ya çatır, API-da gedir database-ə, tak məlumatı götürür, göndərir userə. Bu proses əslində bu qədər sadə getmir uşaqlar. Bu proses bu qədər sadə getmir. Heç görmüşsünüz HTTP və HTTPS var. Bəli, görmüşəm.
Bəli. HTTP-dən HTTPS-ə sorğu göndərə bilməzsən. Bu security-dir uşaqlar. Bəli. Siz datanı buradan göndərirsiniz. Bunu birinci qarşılayır həmin o HTTP ya HTTPS dediyimiz security. Bu security-nin içərisindən bu keçir. Bu security-nin içərisindən keçəndən sonra bunu qarşılayır firewall. Firewall nədir? Serverə çatmamışdan qala təsəvvür eləyin. Server qalanın mərkəzidir. Şah oturub burada. Şah. Qalaya çatmaq üçün ilk olaraq qalanın ətrafındakı divarı keçmək lazımdır. Düzdürmü? Qardiyanları keçmək lazımdır. Düzdür? Aha. Firewall həmin o qardiyandır. Saxlayır useri. Baxır, bir neçə firewall-lar var. DDoS ataklarına qarşı firewall-lar, file injection-lara qarşı firewall-lar, brute force-a qarşı firewall-lar. Bu firewall-ları bir-bir keçirlər. Tutaq ki, DDoS atakdan keçdin. Brute force-dan keçdin. Firewall-lar özü də çox bahalı software-lardır. Və hardware-ları da var bunun. Yəni proqram sistem təminatı da var. Bu security məsələlərindən keçəndən sonra gəlib düşürsən, sən nəhayət ki serverə. Bax bura. Yəni bir neçə security-dən tak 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 keçdin, gəlib düşürsən bura. API-nin içərisində başlayır bu server administratorun gördüyü security-dir uşaqlar. Firewall-lar filan sizi maraqlandırmamalıdır. Təbii ki, özünüz bütün işi özünüz görürsünüzsə, bu bizdə bir dənə gülməli anlayış var, full stack developer. Çox mənasız anlayışdır da. Bir adam hər bir şeyi bilə bilməz, mümkünsüzdür. Məlumatı ola bilər, amma bilə bilməz. Aydındır? Ona görə bizdə bəzən olur, mən elə özümdən götürüm bir müddətə qədər, hətta serverləri filan. Özüm üçün sayt qururam, serverləri belə özüm qaldırıram. Amma bu düzgün deyil, yanlışdır. Təbii ki, öyrənə bilərsən, araşdıra bilərsən, amma bir insan bir işi, lap bilsən belə, o insani faktor var da, o belə çobu çıxır, axot olmur onu işləməyə də tamamilə, hər birini %100 dərinliyinə gedəsən. Bir var sənin 5-dən işin ola, həm backend yazacaqsan, həm frontend yazacaqsan, həm də server düzəldəcəksən. İstər istəməz bunlardan birində nə isə boş verəcəksən, düzdürmü? Bir də var ki, bir dən işin var, bir ay sırf oturub frontend yazacaqsan, backend yazacaqsan, ya da ki, bir ay server yazacaqsan. Aydın da server hazır edəcəksən. Okey. Bunu keçdik, düzdürmü? Bu hissəni keçdik. Bu server hissəni keçdik. Tutaq ki, server administratorun qurduğu firewall-ları keçdik. Gəldik, nəhayət düşdük API-mıza. Elə API-ya girən kimi də sırası buradan database-ə məlumat verim, geçsin söhbəti yoxdur ya uşaqlar. API-ya girəndən sonra başlayır proqramistin qurduğu şeylər. Təhlükəsizlik divarları. Yəni sizlərin quracağınız təhlükəsizlik divarları. Bunda SQL injection var mı? Ola bilər də, hacker bunu alladı, bunları alladıb keçə bilər. Bunları da bir insan yazıb da, düzdürmü uşaqlar? Aha. Bunları alladıb keçə bilər. Mümkündür, aha, mümkünsüz deyil ki. Bəli. Burada ki, siz də özünüzə məxsus təhlükəsizliklər qoyursunuz. Deməli, brute force-da təbii ki, bir burdakı qədər olmasa belə, indi nəsə bir iş görürsünüz də orada. Məsələn, bunda SQL injection var mı? File injection var mı? Kurslar var mı? Kurs xətaları, ən böyük xətalardan biri. Kurs nədir? Kurs xətaları, baxın uşaqlar, bəzən olur, bu protokollardan qaynaqlanır. Məsəl üçün, sənin bir API-in var, login API-in. Login API-i var, qıraqdan hər kəs çata bilməz də, düzdür mü? Bəli, bəli. Təsəvvür edin, Facebook-un login API-i var. Bura, indi bu, siz hansı nəyi görürsünüz? İndi ağ ekranı görürsünüz də, düzdür mü uşaqlar? Bu API dediyimiz şey var, Bu təsəvvür edin Facebook-un özüdür. Bir də mən buradan əlavə bir proqram düzəltmişəm. Əlavə bir proqram. Onunla qoşulam bura. Qoşula bilmərəm, qoşula bilərəm də. Yenə də onun da IP-sini bilirəm. Düzdürmü? Baxın, course bunu saxlayır. Yəni, belə deyək də, bu kimi şeylərin qarşısını almaq üçün. Yəni, kənar şəxslərin proqramın legal yollarından istifadə eləyərək sayta qoşulmasının qarşısını alır. Yəni, burdan brute force və yaxud da DDoS eləyərək girmək çobud üsuldur. Elə bir əlvə götürmüsən kvaltı, qapını dəlməyə çalışırsan, qala divarın sökməyə çalışırsan. Aydındır. Bu şeydir, çobud üsuldur. Bir də var ki, təsəvvür elə bu kurs nədir? Kurs budur uşaqlar, kursu bu cür izah edeyim. Mən içəri girəndə məndən bir vəsiqə soruşurlar, düzdür mü? Ona biz tokenlər deyirik, security açarları deyirik. Mən getmişəm, Mustafa'nın vəsiqəsini kopyalamışam. Özümü Mustafa kimi təqdim eləyərək içəriyə girməyə çalışıram.
Bax, bunun qarşısını alan uje kurslar. Hı. Aydındır. Hı. Yəni mən heç bir gedib qapısını vurmuram, döymürəm, sadəcə soyuqqanlılıqla vəsiqəni təqdim edirəm. O da elə bilir mən Mustafa'yam, məni içəri buraxır. Yəni bu xətalar uje proqramistin xətası deyə uşaqlar baxın. Bu xətalar proqramistdən qaynaqlanan xətalardır, bu kurs xətaları və bu günləri hackerlər ən çox yararlandığı qaynaqdır da bu. Heç kim uje o qədər firewall texnologiyası filan o qədər çox inkişaf eləyib ki, Google kimi şirkətlər işləyir bunların üzərində. Ona görə qırılması, keçilməsi mümkünsüz olub demək olar ki. Hı. Amma bu proqramist təbii ki, xəta eləmə ehtimalı çox böyükdür da, düzdürmü? Ben. Özündən deyən proqramist belə bu günləri bu xətaları göz ardıları eləyə bilir. Bəzən nəyisə göz ardı buraxırsan, oradan gəlib içəri girirlər. Aydındır? Ona görə siz içeride bu security'lerinizi yine özünüze göre qurursunuz ki, birden buranı keçen olsa hiç olmasa burada ilişsin. Bunları da keçenden sonra nihayet gelip sen database'e çatırsan. Database'e çatandan sonra da məlumatlar eyni ardıcıllıqla qayıdır bizim neyimizə, user'imizə. Aha. Aydındır. Security de bu cür tertip olunur. Yani sadə izahı diye. Tabii ki biz bunun içerisine gedib girsək, artık uje daha böyük, belə deyək de, daha yeni bir sahə açılacak burada. Aydın uşaqlar. Ben. Okay. İndi mən ekranı təmizləyim. Təzə ekranı bir dənə paylaşım. Aha. Sizə indi bir dənə proqramı yükləməyinizi istəyirəm. Xam. Xam. Mustafa səndə vardı, düzdürmü xam? Evet. Yaşar, sen de yüklə hampı. Mende yoktu, ben de Demedim. yükleyeceğim. Hampı yükleye uşaqlar. Hansı yükləmsən Mustafa? PHP 7.8. Hansı yükləmsən Mustafa? Mən belə deyə bunu yükləyəcəm. En Yüklenmiştim 2-3 olarak. sonuncunu yükləyəcəm. Aha. Ben çoktan yüklenmiştim. Okey. Ha, Birinci. siz için. Onda birincini yükləyəcəz. Ben de Okey. 1908 011 görsettim. Ona bastım. Fərq Yüklenir. eləmir. Aha, yüklə geçsin. Eyni qaynaqdan yükləmirik biz. Mən Ha. PHP, ha eyni qaynaqdandır. Aha. PHP 8 0 11 11. 811'i yüklədin. Okey, Ha. komandanı. Sonra Baxın funksiyonallığınızı mənim, elə. nə baxın. Necə? Anlamadım tam olarak. Şey. Bunların böyük fərqi yoxdur. Sadəcə aralarında şey fərqi var da. Belə bəzi Gördüm. funksiyalar ola bilsin, deprecate onlar və yaxud da yeniliklər gələ bilər. Ha, mən şey yükləmişim, o 8 0 11 düz Okey, ev yukarıda. yoxdur. İstifadə eləyək uşaqlar. Fərq eləmir. Yəni bu bizə böyük fərqi yoxdur bunun. Oldu? Aydındır mı? Tamamdır. Uşaqlar indi yenə də 10 Tamam. dəqiqə sonra təzədən gələk qoşulaq. Oldu mu? Bir dənə Olur. fasilə verək, qoşulaq, başlayaq PHP-mizə. Bir dənə sizə suallarınız olsun uşaqlar, soruşun.